Uşaqlarda avtoxuliqanlıq edirlər, üstəlik kifayətlənməyib görüntüləri sosial şəbəkələrdə paylaşır və bundan həzz alırlar. Söhbət ölkəmizin yollarında drift edən şoumenlərdən gedir. Avtosferas xəbər verir ki, son zamanlarda qəzaların böyük hissəsi sürücülərin məsuliyyətsiz davranışları nəticəsində yaranır. Bəziləri bundan zövq alsa da, bəziləri özlərini reklam etdiyini düşünərək insanları təhlükə altına atır. Sosial şəbəkələrdə belə videoları bəyənənlər də az deyil. Lakin səbəbini bilmədiyimiz qeyri-etik davranışların niyə dəstəkləndiyi isə sual altındadır. Əziz drift etmək istəyən sürücülər, bunu çox xüsusi ayrılmış ərazilər var. Həmin ərazilərdən istifadə edərək istədiyiniz həyəcanı yaşaya bilərsiniz. Əks halda icra etdiyiniz davranış insanların həyatına təhlükə atmaqdan başqa bir şey deyil. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinin 511-ci maddəsinə əsasən belə sürücülər məsuliyyətə cəlb oluna bilər. Nərmin Əkbər, Avtosferas.